Şəhid Elçin Mustafayevin nişanlısı onun qardaşı ilə evlənib. Ötən gün cütlüyün toy mərasimi baş tutub. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Toydan görüntüləri təqdim edirik. Qeyd edək ki, Elçin Mustafazadə Azərbaycan Silahlı Qüvvələrində müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçu olub. O, 2020-ci il iyulun 14-də Tovuz döyüşləri zamanı şəhid olub.